Nə ağlarsan, nə sızlarsan, bir dərdi beş olan körünün. Axırda zünnar bağlarsan, qəmə yoldaş olan körünün. Bir yar gəlir obasından, alım dərdi bəlasından. Çərxi fələk bağdasından, içib sərxoş olan körünün. Abbas ağlar arsız arsız, dünya olub etibarsız. Deyirdin, dözərəm yarsız, döz, bağrıdaş olan körünüm. Yenə bu il gedənmədim, özüm dağlara dağlara. Görən gedib çatacaqmı sözüm dağlara dağlara. Atım yoxdur yəhərrənə, dəli könlüm qəhərrənə, yönüm düşüb şəhərlərə, izim dağlara dağlara. Mən dağların abbasıyam, kəpənəkçi balasıyam, qəbirdə də yatasıyam, üzüm dağlara dağlara. Ürəyimdə min dərdim var, bil, aşkara deyənmərəm. Mənim işim haqq ilədi, zülümkara deyənmərəm. Atam qoca təbiyyətdir, anam eşqi məhəbbətdir, İlk sevgilim həqiqətdir, gedib hara deyənmərəm. Dostdur, dostu satan, alan, quyu qazan, oda salan. Düzü əyri, haqqı yalan, çəkindara deyənmərəm. Fələk məni vurdu dağa, göydən qar, buz, yağa yağa. Deyiblər ki, olacağa yoxdur çara deyənmərəm. Azaflını dərd alsa da, can qəzaya uğrasa da, dövran məni doğrasa da, ağa, qara deyənmərəm. Budur gəldi bahar fəsli, dağların lala vaxtıdır. Açılıbdır qızıl güllər, bülbülün bala vaxtıdır. Bülbüllər dolandı bağı, bir xəlvət eylə otağı, sənə qurban olum, saqi, meyvir, piyalə vaxtıdır. Mən Abbasam, boyu bəstə, dərdindən olmuşam xəstə. Al başımı, dizim üstə, çal yataq, layla vaxtıdır. Kimsən gedən, boyu bəstə, bilincə gözlərəm səni. Dayanaram yolun üstə, gəlincə gözlərəm səni. Şəbnəm üstə aydın izin, mehman mənəm, diyar sizin. Sürünərəm dizin dizin, yolunca gözlərəm səni. Gözün şəhla, kifrik oxdur, köçən köçür, görən yoxdur. Darıxmaram, səbrim çoxdur, ölüncə gözlərəm səni. Alıyam, həsrət çəkərəm, qəm çəkərəm, dərd çəkərəm. Dəryaya qan yaş dökərəm, dolunca gözlərəm səni. Ellər köçər, məskən salar, dağlar qoynunda qoynunda. Ana, bala layla deyər, çağlar qoynunda qoynunda. Yaradan mı qərar qoyub, bağrımın başını qoyub, çoxlarını ağlar qoyub, dağlar qoynunda qoynunda. Alı deyər, barı bağlar,
Yarım görcək yanar, ağlar, sinəsini çarpaz dağlar, saxlar qoynunda qoynunda. Ürəyimdən nələr keçdi, kaş ki nələr olmayaydı. İnsan oğlu bu dünyaya gəldi gedər olmayaydı. Əfsanəsi dildə qalan, əvvəl gerçək, axır yalan, gödək ömrü yola salan qərinələr olmayaydı. Yazıq bəhmən, çəkmə hicran, keçər dövran, yaxşı yaman, dostu dostdan ayrı salan dəqiqələr olmayaydı. Girdim yarım bağçasına, dedim dərdim gülə gülə. Mən ona elə muştağam, necə bülbül gülə gülə. Naşı bağban, satma gülü, haramdır ağçası, pulu. Küstürdün şeyda bülbülü, daha gəlməz gülə gülə. Qurbaniyəm, ərməmişəm, yar qəsrinə girməmişəm, belə cəllad görməmişəm, aldı canım gülə gülə. Məclisimə gələn gözəl, halın yaman hal görünür, xətirinə kim dəyibdi, yanaqların al görünür. Gözəllərin ən göyçəyi, budur sözümün gerçəyi, dodaqlar qaymaq çiçəyi, arasında bal görünür. Sözlərimdə yoxdur yalan, könlüm şəhri oldu talan, cavanları eşqə salan, ağ üzündə xal görünür. Demə Əkbər dərindədir, ağlı huşu yerindədir, məhəbbəti sərindədir, biraz saçı çal görünür. Durum dolanım başına, qaşı gözü qara ceyran, həsrətindən xəstə düşdüm, eylə dərdə çara ceyran. Söz eşidib ərzim qansan, mən yanıram, sən də yansan. Özüm bir tülək tərlansan, niyə uydun sara, ceyran? Ələsgərəm, abdal olmam, eşqin girdabında qallam, küstürmüşəm, könlün allam, yalvara yalvara, ceyran. Gözəl, sənə məlum olsun, həsrətindən yanıram mən. Ala gözlər süzüləndə canımdan usanıram mən. Hansı dağın maralısan, hayıf bizdən aralısan. Sən də yardan yaralısan, duruşundan qanıram mən. Mənim adım Ələsgərdir, dərdim dillərdə əzbərdir, xalların dürrü gövhərdir, sərrafıyam, tanıram. Azad bir qız girib bağa, gəzir boylana boylana, xumar gözün sola, sağa, süzür boylana boylana, İçib eşqin bulağından, gəzir məcnun sorağından, tər gönçəni budağından, üzür boylana boylana, alıb kitabı əlinə, baxır hər bir sətirinə, atılıb eşqin gölünə, üzür boylana boylana. Açıb qömçə dəhanını, qumru təkin zəbanını, cavan Hüseynin canını, üzür boylana boylana. Keyf üstündə keyfimizi, gəlib sordum Eşəbəy. Buyur, dedik, atdan inib, bardaş qurdu Meşəbəy.
qamçısını atdı sola. Çantasını çəkdi dala. Şirin şirin, bala bala, bizlə vurdu Meşə bəy. İsti kebab, təzə fətir. Doymaq olmur, yenə gətir. Bığlarını arada bir, yeşib durdu Meşə bəy. Altmışını verib yelə, düşməyibdir ruhdan hələ. Qarşıdakı bir gözələ göz də vurdu Meşə bəy. Yatdı biri keflənərək, birini də yıxdı külək. Hüseyn ilə axıra dək möhkəm durdu Meşə bəy. Sonasan qıymaram gölə, göldə soyuq dəyər sənə. Gül yanında dönmə gülə, güldə soyuq dəyər sənə. Uyma özgə əməlinə, qoşulma qıza, gəlinə, düşərsən yaman dilinə, dildə soyuq dəyər sənə. Bu nə arzu, bu nə dilək, alışıram ürək ürək, tül bədənə tül nə gərək, tüldə soyuq dəyər sənə. Çəkmə darağa telini, sıxma kəmərlə belini, əldə saxlama əlini, əldə soyuq dəyər sənə. Hüseyn Arif, bu nəsir? Vədə ötür, vaxt tələsir, könlümə köç, külək əsir, çöldə soyuq dəyər sənə. Gəl bir səndən xəbər alım, Süleymandan qalan dünya. Əzəli gül kimi açıb, axırında solan dünya. De görüm, nəyə talibsən? Dərsini kimdən alıbsan? Neçə min yol boşalıbsan? Neçə min yol dolan dünya? Xəstə qasım qalıb naçar. Bu sirri bəs kimlər açar? Gələn qonar, qonan köçər. Hey salarsan talan dünya. Yaxşı yaman anlayanın diqqətinə qurban olum. Haqq üçün candan keçənin qeyrətinə qurban olum. Qaynayanda daşmayan, doğru yolu çaşmayanın, öz həddini aşmayanın sərhəddinə qurban olum. Gözəl ola, isməti zər, hər baxışım ələk mənzər, aşiqinə sala nəzər, düz əhdinə qurban olum. Bir könül, bir könülündür. İstər ağlat, istər güldür. Məhəbbət bir pak ülvüdür, xilqətinə qurban olum. İmran deyər vəfadarım, düz ilqarlı insanların, anam kimi anaların ismətinə qurban olum. Yaman çətin imiş sənsiz yaşamaq. Könlüm gecə gündüz ağlar, qayıt gəl. Sevəni bir göndə 100 yol öldürər, yarsız ötüb keçən çağlar, qayıt gəl. Demə keçən keçib, olan olubdu. Vaxt olub tökülən təzdən dolubdu. Sən gedəndən saralıbdı, solubdu. Gül açmır bağçalar, bağlar, qayıt gəl. Həsrətin ömrümün sarayın sökür. Qəlbim haray çəkir, gözüm qan tökür. Sücayət vətəndə qəriblik çəkir. Qürbətə dönübdü dağlar, qayıt gəl. Şirin dillim, şirin sözdüm, ağzı dualım, xoş gəldim. Al yanağlım, badam gözdüm,
qaşı hilalım, xoş gəldin. Gül qoxulum, gül nəfəsim. Ay ömrümdə bahar fəslim. Mənəm görməyə həvəssin, sevgim, sevdalım, xoş gəldin. Əllərin dağların qarı, saçların sümbül tək sarı, dodağın gül, mənsə arı, ay şəhdi bağlım, xoş gəldin. Sənsiz nə idi bu çəkdiyim? Yıxmışdı məni təkliyim, ay dözümüm, ay bərkliyim, ötdü pis halım, xoş gəldin. Nə olsun ki, gendə idin, ruhən elə məndə idin, hər vaxt, hər an səndə idi fikrim, xəyalım, xoş gəldin. Sənsiz ömrüm gecə idi, yönüm, səmtim puça idi, Furqanisiz necə idin, dərdim, məlalım, xoş gəldin. Şirin dillim, şirin sözdüm, ağzı dualım, xoş gəldin. Ana, sən yatdığın qara torpaqda saysız cavan yatır, ixtiyar yatır. Qapısız, aynasız zülmət otaqda minlərlə sən kimi vəfadar yatır. Gör nələr yazılıb hər baş daşına, canlar həsrət qalıb can sirdaşına, düşərək hicrana, eşq atəşinə, min arzu, min dilək, min ilqar yatır. Görməyib əsirlər, qərinələr də, cahandan köçənlər qayda bir də, kim bilir, bəlkə də yatdığın yerdə, dünyanı bəziyən min memar yatır. Hər ömür baharın bir xəzan çalmış, yaxşılıq, yamanlıq yadigar qalmış, elin aşiqi də sükuta dalmış, kaman laylasına bəstəkar yatır. Düşünən beyinlər, zəkalı başlar, başacan dünyadan kam almamışlar, çırpınan ürəyə axmazmı yaşlar, kül olmuş sevgilər, hər nə var yatır. Ana, sən yarattın can səltənətin, məxluq yaradanı unudar çətin, belədir qanunu bu təbiyyətin, məzlumla yanaşı zülümkar yatır. Bax, burada qonşudur ölən, öldürən, ağlayan, ağladan, gülən, güldürən, Süleyman mülkünü bölən, böldürən, sərkərdələr yatır, hökümdar yatır. Sən mənim həyatım, şanım, şöhrətim, ax saçlı vaxtımda olmuşam yetim. Sənin məzarında mənəviyyatım, eşqim, məhəbbətim, hər nə var yatır. Ana, səndən ayrı daşqının inlər, onu bir insan yox, quşlar da dinlər. Bir gün də deyəcək obalar, ellər, burada şair yatır, sənətkar yatır. Ana, sən yatdığın qara torpaqda saysız cavan yatır, ixtiyar yatır.